Salam, hər vaxtınız xeyir əziz tamaşaçılar. Studiyada mən Elçin Rəhimzadə. Bugünün siyasi gündəmini diqqətinizə çatdırırıq. Amerika Birləşmiş Ştatları Azərbaycan hakimiyyətini mətbuatın boğulmasında və susturulmasında günahlandırdı. Amerikanın ATƏT daimi şurasındakı missiyasının rəhbərlərinin müavini Michel Sider, Dünya Mətbuat Azadlığı gününün təsis edilməsini 25 illiyi ilə əlaqədar yaydığı bəyanatda Azərbaycandakı vəziyyətə də toxunub. Xüsusən o, Azərbaycanda müstəqil informasiya mənbəyi olan Azadlıq Radiosunun, Azadlıq Qəzetinin və Meydan TV-nin saytlarının bloklanması ilə bağlı narahatlığını bildirib. O, həmçinin Türkiyə, Qazaxıstan, Belarus və Tacikistanda mətbuat azadlığının kobud şəkildə pozulmasına da diqqət çəkib. Avropa İnsan Hüquqları Məhkəməsi Əfqan Muxtarlının şikayəti üzrə kommunikasiyaya başlayıb. Avropa İnsan Hüquqları Məhkəməsi hazırda həbsdə olan jurnalist Əfqan Muxtarlının daha bir şikayəti üzrə kommunikasiyaya başlayıb. Vəkil Fariz Namazlı Facebook səhifəsində yazır ki, 2 aprel 2011-ci ildə o zaman fəaliyyət göstərən İctimai Palatanın Bakıda Fəvvarələr Meydanında keçirdiyi miting zamanı Əfqan Muxtarlı saxlanılıb və ona xəbərdarlıq edilib. Həmin müddətdə o, Səbail rayon polis idarəsində 12 saat saxlandıqdan sonra azadlığa buraxılıb. Bundan sonra jurnalist saxlanma şəraitindən, qanunsuz tutulmasından şikayət edib. Vəkilin sözlərinə görə Avropa Məhkəməsi Avropa İnsan Hüquqları Konvensiyasının 3-cü saxlanma şəraiti və 5.1 və 5.4, yəni azadlıq hüququ maddəsinin pozuntusu ilə bağlı hökumətə suallar ünvanlayıb. Muxtarlının işi mitinqlər zamanı xeyli sayda insanın tutularaq darısqal otağa yerləşdirilməsi ilə bağlı verilən və araşdırılan ilk şikayətdir. Bunu vəkil Fariz Namazlı deyib. Rusiya prezidenti Vladimir Putin bugün 33 sözlük and içib. Rusiya prezidenti Vladimir Putinin and içmə mərasimi keçirilib. Böyük Kremlin sarayında keçirilən mərasimdə 5000 qonaq iştirak edib. Hökumət üzvləri, Dövlət Duması və Federasiya Şurasının deputatları, Prezident Administrasiyasının rəhbərliyi, Konstitusiya Məhkəməsinin hakimləri, Rusiyada akreditə olunmuş xarici ölkələrin səfirləri və prezident seçkilərində Vladimir Putinin səlahiyyətli nümayəndələri olmuş şəxslər and içmə mərasimində fəxri qonaq qismində iştirak ediblər. Konstitusiya Məhkəməsinin sədri Valeri Zorkin dövlət başçısı seçilmiş Vladimir Putindən and içməsini xahiş edib. Putin sağ əlini Konstitusiyaya qoyaraq and içib və daha sonra Konstitusiya Məhkəməsinin sədri Putinin prezident vəzifəsində fəaliyyətə başlamasını elan edərək hakimiyyət simvollarını ona təqdim edib. Rusiya himni səsləndikdən sonra dövlət başçısı vətəndaşlara müraciət edib. Qeyd edək ki, Rusiya prezidentinin and içmə mərasimində Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu da iştirak edib. Və son xəbəri diqqətinizə çatdırıram. Şəhid olanların ailələrinə qan pullarının verilməsi prosesinə başlanacağı bildirilir. Aprelin 19-da Prezident İlham Əliyev Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda həlak olmuş, ölmüş və hərbi əməliyyatlarla əlaqədar xəbərsiz itkin düşdüyünə görə ölmüş elan edilmiş hərbi qulluqçuların ailə üzvlərinin sosial müdafiəsinin yaxşılaşdırılması ilə bağlı əlavə tədbirlər haqqında fərman imzalayıb. Fərmanda bildirilir ki, 1997-ci il avqustun 2-sinədək Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda həlak olmuş, ölmüş və hərbi əməliyyatlarla əlaqədar xəbərsiz itkin düşdüyünə görə ölmüş elan edilmiş hərbi qulluqçuların vərəsələrinə bu fərmanla müəyyənləşdirilmiş qaydada 11 min manat məbləğində birdəfəlik ödəmə verilir. Fərmanda qeyd olunub ki, birdəfəlik ödəmə bu fərmanın 5-ci hissəsində nəzərdə tutulmuş ümumi siyahıdakı hərbi qulluqçuların Azərbaycan Respublikasının mülkü məcəlləsinə uyğun olaraq müəyyən edilən vərəsələrinə Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən verilir. Bugünün siyasi gündəmini diqqətinizə çatdırdıq. Sağ olun, salamat qalın.